Getirsinler uşağımı yolladılar. Öldürdüler. Uşağımı isteyeyim ben onlardan. Uşağımı isteyeyim, benim bir tane uşağım var idi. İlham Əsəyeva deyir, oğlu Elmar Mirzoyev bu il avqustun 18-də Şuşa şəhərində öldürülüb. Əvvəlcə ona oğlunun özünü öldürdüyü deyilsə də, sonradan isə başqa məlumat verilib. Zəng gəldi atasına, dedi. Dedi, oğuzun əlindən güllə açılıb, dəyib özünə. Sonra birazdan zəng gəldi, dedilər ki, iş yoldaşı tərəfindən vurulub. Burada düz söz deyilmi axı? Burada düz, heç cürə düz alınmıyor. Yani əvvəl hele söz deyirlər, sonra deyirlər, iş yoldaşı tərəfindən vurulub. Neye göre əvvəl hele deyilmədi be? Bizi en çok narahat edən odur. İlhamə İsayeva məlumatsızlıqdan şikayetlenir. Deyir ki, hadisənin niyə baş verdiyi onlara düzgün deyilmir. Bu həyatda vurulmayıb ki bu uşaq. Bu uşaq mənim həyatımdə bir iş görəndə vurulmayıb ki. Bu çaslı olub. Da nə olub? Bu çaslı olub. Təlimə gedəndə olub. Açıq da demirlər ki, nə təhər olub, nə görə olub bu. Bu dərdi, bu zülmü biz çəkiyorsunuz. Mənim bir dənə uşağım var idi. Baş prokurorluqdan Toplum TV-nin sorusuna cavab olaraq bildirilib ki, cinayət işi üzrə araşdırma davam etdirilir. Mirzayev Elmar Elçinoğlunun avtomat silahdan açılan ateşlə qəsdən öldürülməsi faktı ilə bağlı Ağdam Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılmış. İstintaqla cinayət əməlinin həmin hərbi hissədə xidmət edən, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əsker Bəhruz Rızayev tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən edildiyindən o, təqsirləndirilən şəxs qismində cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Cinayət işi tələb edilərək öyrənilmiş, istintaqın tam, hərtərəfli və obyektiv aparılmasını təmin etmək məqsədi ilə iş üzrə istintaqın davam etdirilməsi hərbi prokurorluğun istintaq idarəsinə həvalə edilmişdi. İlhamə İsayeva oğlu ilə son danışığını belə xatırlayır. Zarafatlaşdı mənim. Nə pişirəsən mənə? Dedim, gəl nə ürəyin üstəsi. Ama paltararımı hazırla, gəlin.